Azərbaycanda Xocalı soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bakı vaxtı ilə saat 17:00-da ölkə ərazisində nəqliyyatın və piyadaların hərəkəti dayandırılıb. Xocalı qurbanları Şuşa şəhərində də anılıb. Prezidentin Şuşa rayonu üzrə xüsusi nümayəndəliyinin, Şuşa şəhər dövlət qoruğu idarəsinin və şəhər polis şöbəsinin rəhbərliyinin və şəxsi heyətin qatıldığı bir dəqiqəlik anma mərasimi şəhərin mərkəzi meydanında, Yuxarı Gövhər Ağa məscidinin qarşısında baş tutub. Anın mərasiminə şəhərdə fəaliyyət göstərən bütün digər dövlət və özəl şirkətlərin rəhbərliyi də qatılıb.